Əksinə təsir göstərir büdcənin. Ona görə də 15 ildə bəlkə də ona görə də 15 ildə 15% siz danışanda mən qulaq asdım. Qulaq asın. Səhv deyirəmsə qulaq asın. Ona görə də 15 ildə dünyada baş verənlər 15% bəlkə də deməli. Görürsünüz, nə olsun bu qədər yaşım var? 50 metri hovuzu 20 dəfə üzüb qayıdıram. Özdə, elə-belə üzmürəm. Bu delfinlər üzürəm, delfin üzürəm, suyun altınında üzürəm. Suda o qədər qalmışam ki, məndə ağciyər yoxdur. Qəlsəmələrim çıxır. Salam əlik. Mən özüm qaçıram. Səhər axşam qaçıram. Harada düz yer gördüm, qaçıram. Şəhər içi saatda 6 kilometr, trasda 8. Baxma da, prof qazan olur bala. Özüm də bu yaxınlarda Çindən gəlmiş, hə? Gəlim, görəm, həm cavalı uşaq deyir, dayı, dolanamırıq. Çində cavad it yeri. İt! Gəzir də yeməli yeməli itlər küçədə. Vurun yeyin də. Vur ye!